Serbiyanın paytaxtı Belqrad şəhərində Avropa Gənclər Kartı Assosiasiyasının 33-cü baş assambleyası keçirilib. 36 Avropa ölkəsinin təmsil olunduğu assambleyada ilk dəfə Azərbaycan qurumun idarə heyətinə üzv seçilib. 36 ölkənin daxil olduğu Avropa Gənclər Kartı Assosiasiyasının fəaliyyətinin nəticəsi olaraq hazırda 6 milyondan çox kart sahibi mövcuddur və dünyada 80 minə yaxın müəssisədə bu kartlar keçərlidir. Yeganə olaraq Azərbaycanda tələbə kartları təməllansız olaraq gənclərə verilir. 30 illik fəaliyyəti dövründə isə ilk dəfə təşkilatın idarə heyətinə azərbaycanlı gənc seçilib. Ölkəmizi bu qurumda Azərbaycan Tələbə Gənclər Təşkilatları İttifaqının üzvü Dillər Universitetinin tələbəsi Faiq Məhmədov təmsil edəcək. Serbiyanın paytaxtı Belqrad şəhərində baş assambleya keçirilmişdir və baş assambleyada bizə etimad göstərilərək biz 9 nəfərli idarə heyətinin bir üzvü kimi seçilmişdik səs çoxluğu ilə. İdarə heyətinin 9 üzvü var və bir nəfər əlavə olaraq prezident hesablanır, Assosiasiyanın prezidenti. Assosiasiyanın prezidenti qismində Şotlandiyanın Angus Scott təşkilatının nümayəndəsi olan Louis McDonald seçilmişdir və 9 nəfərli idarə heyətinin üzvü. İdarə heyətində İspaniyanın, Portuqaliyanın, Macarıstanın, Bolqarıstanın və bir sıra başqa ölkələrin nümayəndələri var ki, onlar da təşkilatın idarə etməsində bizimlə bir səviyyədə birbaşa iştirak edəcəklər. Azərbaycanlı gənc Avropa Gənclər Kartı Assosiasiyasının idarə heyətinə üzv kimi 3 il müddətində fəaliyyət göstərəcək. Bəhruz Niftəliyev, Qurban Hüseynov, Mədəniyyət Xəbərləri.